penaltı seriyasını adətən lotereya deyirlər. Ancaq lotereyada belədir ki, lotereyada şanslar yarı olmalıdır, 50-50. Ancaq biz baxırıq ki, sanki bir lənət var. İndiyə qədər Avrokuboklarda 10 klubumuz oyun sonrası penaltılar seriyasında iştirak edib və onunda da biz uduzmuşuq. Demək ki, bu oyun sonrası penaltılar seriyası artıq bizə düşərli deyilmi və nədirsə belə.